Salam əziz həmvətənlər. Deməli, sosial şəbəkələrdə Tahir Kərimlinin bir müsahibəsindən parçanı göndəriblər mənə. Bir neçə dəqiqəlik bir parça, Yeni Sabah da yayınlayıbdı bunu. Zaur Qərifli ilə Tahir Kərimlinin söhbətində. Tahir Kərimli Əbülfəz Elçi bəyə böhtan atır, şər atır və Əbülfəz Elçi bəylə eyni süfrədə çörək kəsmiş. Əbülfəz Elçi bəyin Azərbaycanın ən ali məqamlarından birinə təyin elədiyi vaxtı ilə Ali Məhkəmənin sədri olan Tahir Kərimli deyir ki, YAP hakimiyyəti, Heydər Əliyev hakimiyyəti Əbülfəz Elçi bəyə 700 min dollara 2 dənə ev alıb. Tamamilə yalandı, iftiradı, böhtandı, şərdi. Təəssüflər olsun ki, Tahir Kərimli digər iddialarında olduğu kimi burada da çox dayaz olduğunu nümayiş elətdirib. Məsələnin əsla və əsla dərinliyinə getmədən, araşdırmadan, hər zaman olduğu kimi çox emosional, çılğınca, kiminsə bəlkə də onu dolamaq, ələ salmaq məqsədindən qulağına pıçıldadığı bir informasiyanı gerçək kimi qəbul edib və Azərbaycan ictimaiyyətinə təqdim edir. Məsələnin gerçəyi budur. Əbülfəz Elçi bəy prezident olanda hər prezidentə dövlətin ev verməsi çox təbiidir və Əbülfəz Elçi bəyin bir illik hakimiyyətinin sonlarına yaxın o zamanın baş naziri Pənah Hüseyn həyatdadır və bu prosesin bütün detallarını yaxşı bilir. Yəqin ki, o da açıqlama verəcək. Əbülfəz Elçi bəyə deyirlər ki, sən prezidentsən və sənin evin yoxdur, dövlət sənə ev verməlidir. Bu təbii olan şeydir və sən də bunu qəbul eləməlisən. İkna edirlər, Əbülfəz Elçi bəy deyir ki, baxın, varsa məsləhət bildiyiniz bir yeri, oranı verərsiniz. Baxırlar, vaxtı ilə Sovet dövründə Mərkəzi Komitənin katibi olan Palyanişkonun əvvəllər yaşadığı ev boş uymuş, Palyanişko çıxıb getmişdi. Və belə məsləhət bilirlər ki, həmin evi Əbülfəz Elçi bəyin adına qeydiyyata salsınlar və belə də olur. Ancaq Əbülfəz Elçi bəy gəlir, o evə baxır və deyir ki, bu ev çox, belə deyim də, şahşahalı bir evdir, mən burada yaşaya bilmərəm. Və bir gündə olsun o evdə yaşamayıb. Əbülfəz Elçi bəy eləcə də kələkiyə devriləndən sonra çəkilib, kələkidən qayıdandan sonra deyiblər ki, artıq öz evində yaşa. Əbülfəz Elçi bəy deyib ki, xeyr, mən o evdə yaşamayacağım. O evi ya satın, başqa bir ev alın, ya da dəyişdirin, mən o evdə yaşamaq istəmirəm. Beləliklə, həmin evi, o zaman İstanbul evi deyilən evlərdən iki mənzilə dəyişiblər. Bax, məsələnin mahiyyəti bundan ibarətdir. Tahir Kərimli də bunu güya YAP hakimiyyəti Elçi bəyə 700 min dollara ev alıb kimi təqdim edir. Əbülfəz Elçi bəyə çox şərlər atılıb. Əbülfəz Elçi bəyin hakimiyyətdə olduğu dövrdə onda Əbülfəz Elçi bəyin oğlu Ərturqut 5 yaşının tamamlayıb 6 yaşının içinə keçmişdi və o zaman belə bir şayə yaymışdılar ki, Əbülfəz Elçi bəyin oğlu ermənilərə tank satır. Əbülfəz Elçi bəyin doğma bacısı ümumiyyətlə olmadığı halda KGB belə bir şayə yaymışdı ki, Əbülfəz Elçi bəyin bacısı erməni də ərdədir. Başqa bir şayə bundan ibarət idi ki, Əbülfəz Elçi bəy ümumiyyətlə ailə həyatı qurmayıb, ailəsi yox, uşağı yox, belə adamdan Azərbaycan xalqına nə xeyir ola bilər. Sonralar müxtəlif yalanlar, iftiralar uydurdular, çıxartdılar və ən sonki iftiralardan biri də bu idi ki, o zamanki belə deyim də, saxta akademik Nizami Süleymanov demişdi ki, Əbülfəz Elçi bəyin atası Daşnak Tütün Partiyasının üzvü olub, onun qəbri erməni qəbristanlığındadır. Halbuki Əbülfəz Elçi bəyin atası Alman-Rus savaşında müharibəyə getmişdi və bir daha qayıtmamışdı, heç qəbrinin harada olduğu da bilinmirdi. Beləliklə, Əbülfəz Elçi bəyə çox iftiralar atılıb və atılmaqda da davam eləyir. Çünki Əbülfəz Elçi bəyi gözdən salmağa çalışdılar, Əbülfəz Elçi bəyi silməyə, tarixdən silib yox eləməyə çalışdılar, mümkün olmadı. Hər keçən ildə Əbülfəz Elçi bəyi sevənlərin sayı çoxalır və xüsusilə Moskva və Tehran başda olmaqla bir çox mərkəzlər bundan narahatdılar.
Ona görə zaman zaman Əbülfəz Elçi bəy haqqında belə iftiraları gündəmə gətirməklə çirkab at ləkəsi qalsın prinsipindən hərəkət edirlər. Ancaq günəşi palçıqla suvamaq olmaz. Əbülfəz Elçi bəyin Tahir Kərimli işarə elədi bağı malikanəsi. Əbülfəz Elçi bəyin bağını mən xahiş edirəm buradan üzümü tuturam bütün jurnalistlərə və Əbülfəz Elçi bəyin bağına birlikdə getsinlər, görsünlər ki, prezident olmuş, Azərbaycan Milli Azadlıq Hərəkatının rəhbəri olmuş, Türk Xalqları Assambleyasının fəxri başqanı seçilmiş Əbülfəz Elçi bəyin bağı nə gündədir? Və Tahir Kərimli deyir ki, Əbülfəz Elçi bəyin malikanəsi. Varovskidəki Əbülfəz Elçi bəyin o malikanə dediyiniz evi Əbülfəz Elçi bəyin kələkidən qaydandan sonra dövlət tərəfindən verilən evdə yaşamadığına görə bir neçə yaxın dostu tərəfindən, iş adamı dostu tərəfindən alınmışdı və Əbülfəz Elçi bəyə hədiyə olunmuşdu. O adamların indi 3 nəfər olublar, 3 ortaq iş adamı. Mən onların adını burada çəkib onların başına bəla açmaq istəmirəm. Bütün həqiqət bundan ibarətdir. Əbülfəz Elçi bəyin həmin o dostlarının alıb verdiyi malikanə uzun müddət yararsız vəziyyətdə, təmirə ehtiyacı olan vəziyyətdə qalmışdı və daha sonra Mehriban Əliyevanın rəhbərliyinlə Heydər Əliyev fondu o evin təmirini öz üzərinə götürüb həll eləmişdilər. Bütün məsələ bundan ibarətdir, bütün gerçəklik bundan ibarətdir. Əbülfəz Elçi bəyə böhtan atanlar namərd insanlardır. Əbülfəz Elçi bəyə şər atan insanlar, əxlaq problemi olan insanlardır. Çünki Əbülfəz Elçi bəy bütün həyatını, bütün mənalı həyatını Azərbaycan xalqının azadlığı və Azərbaycanın bütövlüyü uğrunda mübarizəyə, Türk xalqlarının birliyi uğrunda mübarizəyə qurban deyib və şəhid olub bu millətin yolunda. Əbülfəz Elçi bəyə dil uzatmaq ancaq və ancaq namərdlərin işidir. Əbülfəz Elçi bəyə böhtan yapışmaz. Əbülfəz Elçi bəy haq yolunda olmuş, haqqa qovuşmuş və milyonların izindən getdiyi bir liderimizdir. Onu sevməyə davam edəcəyik. Bütün böhtanlar boşa çıxdığı kimi Tahir Kərimlinin atdığı bu böhtanın da boş və mənasız, tamamilə şərdən, qarayaxmadan ibarət olduğunu bir kəz daha diqqətinizə çatdırıram. Hamınıza saygılar, sevgilər, sağ olun, var olun.